Əlamətləri dəri qopmaları olan virus aşkarlanıb, dünya üçün təhlükə yaradan yeni meymun çiçəyi ştammı aşkar edilib. Konqo Demokratik Respublikasında Kanadalı tədqiqatçılar pandemiya potensialına malik olan virusla bağlı məlumatları nəzərdən keçirir və yeni ştammın bütün dünyada yayılmasının qarşısını almaq üçün təcili tədbirlərə nəzarət etməyə çağırır. Çünki virus cinsi əlaqə yolu ilə insanlar arasında daha aktiv şəkildə yayılma potensialına malikdir. Lakin onun bəzi mutasiyalarını mövcud tip testlərindən istifadə etməklə aşkar etmək çətindir. Virusun yayılma dinamikası və yoluxma nümunələrinin yüksək ötürücülük qabiliyyəti sağlamlığa ciddi şəkildə təhlükə törədir. Xəstəliyin əlamətləri fərqli ola bilər, lakin adətən dəri qopmaları, qızdırma, yorğunluq, əzələ ağrısı və baş ağrısı daxildir. Daha ciddi hallarda xəstəlik ensefalit və meningit kimi xəstəliklərə səbəb olur.